Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiya'i vel murselin. Nebiyyina ve habibina ve kudvetina ve kurrata a'yunina Muhammed ibni Abdillah ve ala alihi ve ashabihi ve men tebi'ahum bi ihsanin ila yevmiddin emma ba'd. Haram mal yemek hansı yollan olursa olsun haramdır. Kıyamet günü kulun soruşulacağı ilk suallardan biri de malı hardan kazanmışsan ve hara xərcləmişsən olacaktır. Halal yollan mı kazanmışsan yoksa haram yollan mı kazanmışsan? Halal mı yoksa haram mı? Ve halal yola mı harcamışsan, yoksa haram yola mı harcamışsan, bundan da kul kıyamet günü soruşulacaktır. Allah Teala Kur'an-ı Kerim'de El-Bakara suresinin 188. ayetinde buyurur: "Vela ta'kulu emvalekum beynekum bil batil." Birbirinizin mallarını haram yolla yemeyin. Birbirinizin mallarını batil yolla, haram yolla yemeyin. Bu ayenin tefsirinde İbn Abbas radıyallahu anhuma der ki, yani and içerek birbirinize malı satmaya çalışmayın. Mal olabilsin ki harabdı, eybini gizledirsen vesaire kimi ve onu başkasına satırsan andına inandırarak ve onun vasıtasıyla kazandığın pul da haram olur, yediğin mal da haram olur. Ve hemçinin der ki, bu başka batil yollara da aittir. İbn Abbas radıyallahu anhu der ki, iki yolla olur. İbn Abbas radıyallahu anhu der ki, iki yolla olur haram malı yemek. Veyahut da yollarının en meşhuru iki yoldur. Birincisi zulüm yoluyla haram mal yemek. Yani bir adamın mülküne malına zulüm vasıtasıyla el koyursan, ya oğrayırsan, ya gasp edirsen, ya hile işledirsen, ya da adama hayanet edirsen. Bu yollarla bir insan mal kazanarsa, bu yollarla insan mal yerse, onun yediği mal haram mallardan sayılır. O insan haram mallarla gidalanmış olur kardeşler. İkinci yolu da oyun oyuncak vasıtasıyla kazandığı haram pullar. Yani kumar vasıtasıyla, haram olunmuş yollarla, musiqi vasıtasıyla, kumar vasıtasıyla veya hatta eğlenceler, nert, domino, loto, polçudes oyunları vesaire kimi kısmete bağlı olan oyunlarla kim pul kazanarsa bu da haram yönlerine, haram kısımlarına dahildir. Müslüman maraqlanmalıdır ümumiyyətlə rızqısında. Rızqısını hardan kazandığında dikkat yetirmelidir. Qeyri-müslümanlarda olan bir qayda var ki, sənə gələn ət olsun, hardan istəyirsən oradan ye. Bu şəkildə olmamalıdır ki, əsas məsələ pul gəlsin, hardan istəyirsən oradan gəlsin. Müsəlman bu cür qeyri-islami qazançlardan uzaq durmalıdır. Çünki qazandığın hər kəpikdən, hər mülkün, hər zərrəsindən Allah səni bir-bir hesaba çəkəcək. Bir-bir üstündən keçmədən, hamısından hesaba çəkiləcəksən. Onun bədəlini sən ödəmək üçün ahirətdə mülkün olmayacaq. Əynində paltar belə olmayacaq. Nəsə əlində zərrə qədər mülkün olmayacaq. Nə ilə ödəyəcəksən? Savablarını verəcəksən. Və yaxud da onun günahlarını, kimin malını qəsb ilə yemişsənsə, zülümlə yemişsənsə, hiləkarlıq işlətmişsənsə, aldatmışsənsə, fırıldaqlıq işlətmişsənsə, onun günahlarını boynuna koyacaksan ve cehennem oduyla temizleneceksin. Dikkat edin.
İbret malın çoxluğunda deyil. İbret malın təmizliyindədir. Malın halallığındadır. İnsan, qardaşlar, az da yaşaya bilir, çox da yaşaya bilir və yaxud az da yaşayır, çox da yaşayır, amma ölüm var. Ona görə deyirik ki, ibret bir insanın az yaşamasında, çox yaşamasında deyil. Bir insanın bu dünyada bir insan kimi yaşamasında ibret. Az yaşadın, çox yaşadın, fərqi yoxdur. Fərqi yoxdur onun. Önemli olan nedir? Necə yaşamağındır. Önemli olan nə cür yaşamağın, həyatını nə cür, hansı yolla sona yetirməyindir. Eləcə də rızqı qazanmaq. Önemli deyil ki, sənin pulun çoxlu, sayı çox olsun, evin böyük olsun, maşının baxalı olsun, paltarın qiymətli olsun və çox qiymətli yeməklər ye. Bunlar önemli deyil. Önemli olardı ki, sən bunları halal yolla mı yersən? Sən bunları halal vasitəsindən, halal yolla mı almışsan? Qiyamət günü bir evi olanla bir dağarcığı olan eyni səviyyədə hesaba çəkilməyəcək. Qiyamət günü milyonları, minlərlə doları olanla yatmağa evi olmayan insanlar eyni hesaba çəkilməyəcək. Allah verdiyi hər zərrə qədər rızqdan, nemətlərin hamısından qıtır-qıtır Allah Teala hesaba çəkəcək. Ona görə burada mən kasıb qardaşlarıma, xəstə qardaşlarıma, imkansız qardaşlarıma təsəlli vermək istəyirəm ki, narahat olmayın. Cənnətə ilk girənlər qruplarından biri də kasıblar olacaq. Cənnət bir gün öyünərək cəhənnəmə deyir ki, mənimlə zəiflər və kasıblar da olacaq. Sənə isə kibirli və həddini aşanlar. Ona görə, əziz qardaşlarım, mülk Allahındır. وَلِلَّهِ مُلْكُ السَّمَاوَاتِ وَالْأَرْضِ Yerlərin və göylərin mülkünün hamısı Allahındır. Allah öz mülkünü, öz mülkündən istədiyinə verir. Hədistə gəlmişdir, qardaşlar. Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, اِنَّ اللَّهَ يُعْطِ الدُّنِيَا مَنْ يُحِبُّ وَمَنْ لَا يُحِبُّ وَلَا يُعْطِ الدِّينَ إِلَّا مَنْ يُحِبُّ Həqiqətən Allah Teala bu dünyanı, malı, pulu, dövləti istədiyi insanlara da verir, istəmədiyi insanlara da. Lakin dini ancaq sevdiyi insanlara verir. Hədisi İmam Əhməd ibn Həmbəl Musnəd kitabında, Həkim Müstədrak kitabında və İmamul Beyhaqqi Şuab kitabında. Buxari Ədəbül Mufrad kitabında rivayet etmişdir. Hədisi Şeyx Albani Rahiməhullah Silsilətü Sahih kitabında səhih olduğunu, etibarlı olduğunu demişdir. Və bu baxımdan da qardaşlar, bir insan çalışmalıdır ki, halal rızqı qazanmaqla, dinini yaşamaqla Allahın sevdiyi qullarından olsun. Halaldan üz çevirib də haram qazanmaqla özünü Allahın rəhmətindən və sevgisindən məhrum etməsin. Hədisdə gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, bəzi kişilər var ki, Allahın mülkündən haqsız yerə götürürlər. Allahın mülkündən, insanlara verdiyi rızqısından haqsız yerə ondan götürürlər. Aldatmaqla ola bilər, hiləkarlıqla ola bilər və yaxud da qəsb eləməklə ola bilər, zülümlə ola bilər, qumar vasitəsilə ola bilər, musiqi alətlərlə qazanılmış pul ola bilər, falçılıqla qazanılmış pul ola bilər. Nə yolla olursa olsun, onlar götürdüyü malların hamısı haram yolla qazanılmış pullardır. Hədisdə gəlir, fələhumun naru yevməl qiyamə. Onlar üçün əzab, cəhənnəm olacaq qiyamət günü. Hədisi qardaşlar İmam Buxari rivayət etmişdir. Həmçinin haram malı yemək, haram malı yeməkdən çəkinməmək insanın duasının qəbul olmağına mane olur. Hədisdə gəlir Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, hədisi İmam Müslim və Tirmizi rivayət eləyib, Ər-raculu yutilu səfər, əş'əthə əğbara yəmuddu yədəhu ilə səmə, ya Rabbi, ya Rabbi, və mat'amuhu haramun, və məşrabuhu haramun, və məlbəsuhu haramun, və qüzziyə bil haram, fəənnə yüstəcəbu li dəlik. Bir kişi səfərdə olarkən,
saçı toz torpaq içində əllərini açaraq ya Rabbi ya Rabbi deyərək Allah'a dua eləyir. Məlumdur ki səfərdə səfər duanın qəbul olma səbəblərindəndir, məkanlardandır. Səfərdə olan adamın duası daha tez qəbul olunur. Və insan dua edərkən zəlil formasında, zəlil şəklində olması da duanın qəbul olmasının əlamətlərindəndir. Paltarı köhnə, saçı saqqalı darmadağın, tozlu şəkildə, yəni rəzil və zəlil şəkildə Allaha yalvarmaq duanın qəbul olma səbəblərindəndir. Üç dənə səbəb yığılır. Birincisi, bu adam səfərdədir. İkincisi, saçı saqqalı qarışıqdır. Üçüncüsü də saçı saqqalı toz içindədir. Ya Rabbi, üçüncü səbəb də odur ki, ya Rabbi, ya Rabbi deyərək dua eləyir. Bu səbəblərə baxmayaraq Rasulullah s.a.v. buyurur ki, وَمَطْعَمُهُ haram, yediyi haram yeri. Bunun yeməyi haramdır. وَمَشْرَبُهُ haram, içdikləri içkilər haramdır. Ya sərxoş edici içkilərdir, ya da başqa haqqı olmayan şeyləri içmiş olur. وَمَلْبَسُهُ haram və həmin adamın giyindiyi paltar da haram yolundan alınmışdır. وَغُذِّيَ haram, o adam haram qidalarla böyümüşdür, qidalanmışdır. فَأَنَّ يُسْتَجَابُ لِذَلِكَ Belə olduğu halda Allah onun duasını deyir, qəbul edərmi? Necə Allah onun duasını qəbul etsin? Deməli, haram yemək, haram geyinmək, haram içmək insanın duasının qəbul olmamasının səbəblərindəndir. Və ən açıq-aşkar buna ifadə eləyən dəlil var, qardaşlar, lakin hədisin zəif olduğunu deyir bir çox alimlər. İsnadının hədisin isnadı zəifdir. Gəlir hədisdə ki, hədisi İmam Ət-Tabarani Əvsad kitabında gətirir. Sa'd ibn Əbi Vaqqas Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, Ya Rasulallah, Allaha dua et ki, mənim duam qəbul olunan dualardan olsun. Allaha dua et ki, məni müstəcəb-ü dəva olanlardan etsin. Yəni, duası qəbul olunan adamlardan etsin. Peyğəmbər s.ə.v. buyurur ki, bəzi rivayətlərdə bunu Ənəs radiyallahu anhudan gətirirlər. Lakin, zəif olsa da, burada Sa'd ibn Əbi Vaqqasdan gəlir. Bu hadisə Sa'd ibn Vaqqasdan olur, Ənəs ibn Məlikdən deyil. Peyğəmbər s.ə.v. ona deyir ki, atib kəsbək. Əgər duan qəbul olunmasını istəyirsənsə, rızqını halallaşdır. Halal rızqı qazanmağa çalış, tucib dəvətək, etdiyin dualar qəbul olsun. Fə innə rəculə ləyərfə'u lüqmətə minəl haram ilə fihi, fələ yüstəcəbu ləhu dəvətən 40 yəvmən. Bir kişi ola bilsin ki, bir loxma ağzına haram loxma qoysun, bunun səbəbindən 40 gün onun etdiyi duaları qəbul olunmasın. Belə bir hədis var qardaşlar, lakin dediyimiz kimi hədisin isnadı zəifdir. Hədisin isnadı zəifdir. Zəif də olsa belə bu ən azından ona ifadə eləyir ki, çəkinmək lazımdır. Çəkinmək lazımdır haramdan. Rasulullah sallallahu aleyhi və səlləm həmçinin başqa hədislərdə işarət olaraq, başqa hədislərdə bizlərə bildirmişdir ki, haram yemək insanın nəinki duasının qəbul olmasına manedir, həmçinin cənnətə girməsinə də manedir. İnsanın cənnətə girməsinə də manedir. Peyğəmbər sallallahu aleyhi və səlləm Umar ibn-ül Xattabdan gələn hədisdə buyurur, Lə yədxulul cənnətə cəsədun ğuzziyə bil haram. Haramla qidalanmış cəsəd cənnətə girməyəcək. Haramla qidalanmış, haramla böyümüş, bitmiş cəsəd cənnətə girməyəcək. Hədisi İmam Əhməd ibn Həmbəl Musnəd kitabında, İbn Hibban Sahih kitabında, İmamul Beyhaqi Şuab kitabında rivayət etmişdir. Və hədisin həsən, yəni gözəl isnadla rivayət olunduğunu alimlər bildirmişdir. Diqqətli olmamız lazımdır ona görə qardaşlar. Diqqətli olmamız lazımdır. Haramın hər türlü gəlirindən uzaq durmaq lazımdır. İstərsən xainlik olsun, xainlik vasitəsilə, hiləkarlıq vasitəsilə,
oğurluq vasitəsilə, sələm yemək vasitəsilə, rüşvət yemək vasitəsilə, yetimin malını yemək vasitəsilə, yalan yerə şahid olaraq, şahidlik edərək pul qazanmaq vasitəsilə və yaxud da bir insan bir şeyi borc alır, kirəyə alır, sonra imtina edir, istərsən bu vasitəsilə, istərsən rüşvət vasitəsilə, istərsən çəkidə və ölçüdə azaltmaq və aldatmaq vasitəsilə, nə yolla olursa olsun qazanılan pulların hamısı haram pullardır. Və qumar vasitəsilə, içki ilə vasitəsilə qazanılan pullarda, musiqi alətlərindən qazanılan pullarda, sehirbazlıqla, cadukarlıqla, şəkil çəkməklə, zinakarlıqla, ölünün üstünə səslə bağıraraq, ağlayaraq pul götürməklə və yaxud da, əziz qardaşlarım, buna bənzər şeylərlə pul qazanmaq növləri də hamısı haram mallardan hesab olunur. Allah Taala'dan diləyirəm ki, bizləri halal mal yeyən qullarından etsin. Haramlardan Allah Taala bizləri uzaq eyləsin. Bir hədisdə də gəlir, əziz qardaşlarım, İmam-ı Suyudi Ad-Dur kitabində rivayət etmişdir və hədisi həmçinin İbn-i Məcə Rahimahullah Sünnə kitabında rivayət etmişdir. Albani Rahimahullah Silsilətü Sahihədə hədisin səhih olduğunu qeyd etmişdir. Hədistə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, Yu'tə yəvməl qiyaməti bi unəsin ma'ahum minəl həsənət kə əmsəli cəbəli tuhamə. Qiyamət günü bir toplum insanlar gətiriləcək məhşər meydanına, onların tuhamə dağı qədər savabları olacaq. Böyük dağdır tuhamə dağı. Tuhamə dağı qədər onların savabları olacaq. Hətta izə ci əbihim cəaləhəllahu həbəən mənsura. Onlar gətiriləndə hesab meydanına gətirəndə Allah onların o savablarının hamısını puç eləyib darmadağın eləyəcək. Sümmə yuqzəfu bihim finnar. Onların bu savabları puç eləndikdən sonra Allah onları cəhənnəmə atacaq. Fəqilə ya Rasulallah keyfə zəlik. Və deyilir ki, ya Rasulallah, necə ola bilər belə? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, kənu yusallun, onlar namaz qılırlardı. Və yəsumun, və onlar oruç tuturlardı. Və yüzəkkun, və onlar zəkat verirlərdi. Və yəhüccun, və onlar həcc edirlərdi. Və qayrə ənəhum kənu, izə arada ləhum şeyun minəl haram, əxəzuhu. Buna baxmayaraq, onlara bir şey təklif olunduqda haram, bir haramla qarşılaşdıqda ondan imtina etmək istəmirlərdi, imtina etmirlərdi. Haram görsələrdə onu da götürürlərdi, ondan istifadə edirlərdi. Fəəhbədəllahu əməlləhum. Ona görə Allah onların əməllərini puç etdi. Bu hədis ümumi yolları ilə səhih dərəcəsində qalxır qardaşlar. Görün, nə qədər təhlükəlidir. Sən tək namaz qılıram deyib, rahat otmağın doğru deyil. Mən oruc əhliyəm, zəkat əhliyəm, həccə getmişəm. Bu o demək deyil ki, sən ham bunlarla saf və pak və təmiz və cənnət əhli olan bir insan olmuşsan. Həmçinin rızqına diqqət yetirəcək. Necə qazanırsan, rızqında hiyləkarlıq, yalançılıq, gizli və yaxud da bayaq keçən zikr olunan şeylər varmı, yoxdurmu? Bunların hamısını kontrol edəcəklər. Çünki əksi təqdirdə ehtimal var ki, etdiyin bu savablar qiyamət günü Allah tərəfindən puç olunsun və aqibətində də cəhənnəmə girəsən. Bundan xilas olmaq istəyirsənsə, mütləq ibadətlərinə fikir verdiyin kimi qazancına da fikir verəcəksən, nəzarət edəcəksən, halal mı qazanırsan, haram mı qazanırsan. Allah Taala'dan diləyirəm ki, halal rızqı qazananlardan etsin bizləri. Və bizləri heç hiss etmədiyimiz yerdən rızqlandırsın. Allah Taala'dan diləyirəm ki, verdiyi rızqıya bizlərə bərəkət versin. Allah Taala'dan diləyirəm ki, kasıblıqdan, fağırlıqdan, kimlərəsə möhtəc olmaqdan Allah Taala bizləri qorusun. Allah Taala'dan diləyirəm ki, bu dünyada əli açıqlardan, Allah üçün xərcləməkdən çəkinməyənlərdən etsin. Amin. Xəsislikdən, paxıllıqdan Allah Taala bizi və bütün müsəlmanları qorusun. Amin. Və sallallahu və səlləm və bərik alə nəbinə Muhammed.
ve alâ âlihi ve sahbihi ecma'in. İhlasla.com saytı tarafından takdim olundu.